Salam dostlar. Demək, bugün biz sizinlə danışacaq kompleks obyekt dərsi haqqında. Demək istəyirəm ki, topluda ən sadə dərsdir. Sadəcə qrupları əzbərləmək lazımdır. Qrupları necə əzbərləmək lazımdır? Bilmək lazımdır ki, birinci qrup feilləri letlə, let və bir də make-dir. Harada let make gördüksə, ondan sonra əlbəttə ki, obyekt əvəzi və yaxud da tamamlıq gələcək. Ondan sonra gələn feil isə çılpaq olacaq. Çılpaq necə? Yəni feilin yanında nə ing, nə to, ya zamana görə dəyişmə, yəni heç bir şey görməyəcəksiniz. Məsəl üçün birinə nümunə verək. Bax görək, 12-ci sualda görürsüz make gördüm. Make-dən sonra tamamlığım gəlib. Tamamlığım da adətən ya obyekt əvəzi olur, ya da ki, elə sadə isimlər falan olur. Neysə, mənə maraqlı deyil oralara. Make-dən sonra sadə feil verməliyəm deyə B variantını götürürəm. Məsələn, 13-cü sualda made var. Made, yəni make-in keçmiş zamanıdır da. Ona görə ona da sadə verməliyəm deyə D variantı. Yəni birinci qrup feilim hansıdır mən sizdən soruşanda deyəcəksiniz ki, let make və let make özündən sonra çılpaq, sadə feil istəyir. Bəs ikinci qrup feillərim hansılardır? İkinci qrup feillərim bir qədər çoxdur. See, notice, feel, observe, watch, izləmək sözü və bir də hear, eşitmək sözü. Burada uşaqları çaşdıran nədir? Bəzən C-nin keçmiş zamanı olan so verirlər, tanımırlar onlarda. Çünki canımız çıxır axı qaydasız feillər əzbərləməyə, ona görə tanımırıq. Feelin də keçmiş zamanı qayda dəftərimizə də qeyd edeyim, felt-dir. Hearing də keçmiş zamanı, hearing yanına sadəcə d artıranda heard. Bu da artıq olur keçmiş zamanda. Yəni qaydasız feilləri görəndə çaşmayın da. Yəni bu qaydasız feil yenə də feeldir də. Məsəl üçün, indi məsələn görək, indi ona aid tapacağam elə. Daha çox 3-cü qrupa aid testlər verilib burada. Ona görə baxaq görək. Neysə, bu bizim ikinci qrupumuz idi. Mən burada vaxt itirmək istəmirəm onu axtara-axtara. İnşallah ki, qarşımıza çıxdıqda mən göstərəcəm onu. Yəni ki, var, mən sadəcə mənim gözümə görsənmir. Demək, birinci, ikinci qrupu bildiniz. Okey, все. Demək ki, artıq məsələ yoxdur. Üçüncü qrupda want-dur, ask-dır. Qayda dəftərinizə bir dəfə oxuyarsınız üzündən, artıq tanış olacaqsınız. Demək, mən də baxıram ki, birincidə make var. Make-dən sonra sadədir B. 2-də yenə make var. Make-dən sonra sadədir. İlk nöqtələrdən əvvəlki ilk feilə fokuslanırsınız da. Sadə. 3-də advice-a baxıram. Çünki nöqtələrdən əvvəl advice gəlib. Advice məsləhət vermək demək uşaqlar. Let make nə 1-də var, nə də 2-də var. Demək 3-cü qrup. 3-cü qrup isə to-lu feil istəyir özündən. Demək, gəlin qaydanı ümumiləşdirək. Let-dən make-dən sonra çılpaq feil gəlir. See, notice, feel, observe, watch, hear-dən sonra ya sadə, ya ing gəlir. 3-cü qrupdan sonra isə to-lu feil gəlir. 4-cüyə baxıram, expect. Expect gözləmək deməkdir və to ilə işlənən feildir deyə C-ni götürürəm. 5-cidə yenə expect var, to ilə işlənən feildir deyə Y-ni götürürəm. 3-cü ask, 3-cü qrupda da yenə to ilə işlənəni götürürəm. 7-də yenə ask var bizdə, ask-da yenə to ilə işlənəni götürəcəm, çünki 3-cü qrupdur. 8-ci sualda expect, yenə 3-cü qrup olduğuna görə Y variantını götürürəm. 9-cu sualda isə let var. Letdən make-dən sonra sadə feil gəlir, yəni çılpaq B variantını götürürəm. 10-cu sualda let, yenə çılpaq olduğuna görə, yəni özünə sonra çılpaq feil işlətdiyinə görə A variantını götürürəm. 11-ci sualda allow icazə vermək deməkdir. Qayda dəftərinə baxsaq görəcəksiniz ki, o da 3-cü qrupa aid bir feildir. Ümumiləşdirək, letdən make-dən sonra çılpaq, 2-ci qrupdan sonra ya çılpaq, ya ing-lə, 3-cü qrupdan sonra isə to-lu işlənir. 14-cü sualda nöqtələrdən əvvəl ask var. Askdan sonra yenə to-lu feil verəcəm. 15-də baxıram ki, let make var. Yəni make də birinci qrup olduğuna görə sadə feil verəcəm. 16-da ask 3-cü qrup olduğuna görə Y variantını götürəcəm. 17-də yenə ask 3-cü qrup olduğuna görə to-lu. Want da 3-cü qrupdur deyə D variantı. 19-da want 3-cü qrup olduğuna görə A variantı. 20-də want 3-cü qrup olduğuna görə D variantı. 21-də artıq biraz fərqlidir. İndi sizə feili verməyib, amma feilin çılpaq olduğunu verib, görürsünüz? Yəni siz tapmalısınız ki, hansı qrup feilini qoysam, ondan sonra çılpaq feil gələr. Want to ilə istəyir, ask to ilə istəyir, orderdir, told-dur, cavabımız qalır let make. Make ağa bilərik, çılpaqla işlənir. 22-ci sualda yenə let var, çılpaq götürəcəyik C variantı. 23-də ask 3-cü qrupdur deyə A variantı. 24-də advice 3-cü qrupdur deyə A variantı. Yəni bu şəkildə də gedir. Məsələn, promise özündən sonra to-lu feil qəbul edir.
Ask özündən sonra to-lu feil qəbul edir. Promise özündən sonra to-lu feil qəbul edir. Encourage özündən sonra to-lu feil qəbul edir. Advice də həmçinin, yəni to ilə işlənir. Let-dən make-dən sonra amma çılpaq feil gəlir deyə D variantını götürəcəm. Want-dan sonra to-lu feil gəlməlidir. Ask-dan sonra to-lu feil gəlməlidir. Yəni saniyə aparan tapşırıqdır. Sadəcə bu tapşırığın problemi odur ki, İmtahanda uşaqlar görürlər, başa düşmürlər bu hansı qaydadır. Yəni bu problem orada yaşanır. Askdan məsələn bu toplumda mən indi versəm 10 dəqiqə işləyib qutaracaqsınız. Amma imtahanda bu sualları görəndə elə yanaşırsınız ki, elə bil ki, belə bir dərs olmayıb ümumiyyətlə sizdə. Məsələn, askdır to-lu, sonra askdır to-lu. Düşünmürəm heç. Let make-dən sonra sadə C. Expect-dən sonra to-lu. Yəni bu formada da davam edir bu dərslər. Yəni bu fokuslanmaq istəmirəm. 55-ə qədər belə gedir. Sonra gəl irregular. Irregular bilirsiniz də nədir? Qaydasız feillər, yəni kökündən dəyişən feillər. Əgər bir feil id ilə düzəlirsə, o qaydalı sayılır keçmiş zamana keçəndə. Yox, əgər kökündən dəyişərək düzəldirsə, məsələn break, broke, come, came, bunlar artıq irregular adlanır. Bu irreguların listini əzbərləməsəz, bu testi işləməyiniz qeyri-mümkün məsələdir. Bu əzbərlənməli olandır da, yəni orada 70-ə yaxın feil var. Məsələn, baxan kimi bilməlisiniz ki, arrive onun içində yox idi, invite orada yox idi, clean yox idi, travel yox idi, cavab D variantı qalır. Yəni bu formada olan testlərdə burada ancaq regular, irregular soruşur. Sonra 66-da, 67-də yenə eyni qayda, told-dan sonra to-lu feil gəlir. Hə, bir də bunu demək istəyirəm ki, məsələn, gördünüz ki, cümlədə and var və ikisinə də siz kompleks objektə nəsə qoymalısınız. Told da bilirsiniz ki, to ilə işlənəndə. Avtomatik olaraq bunlar çıxır, qalır aynen C-nin arasında qalırsınız. Yazı saxlayın ki, to go yazdınız, buranı keçmiş zamanı keçirmək, yəni ixtiyarınız yoxdur. Yəni feili sadə saxlamalısınız. To da belə birdir ki, məstər formu olanda to deyir ki, məni 2 dəfə təkrarlamada to go and write. Yəni əslində bu to bu write-a da aiddir. Sadəcə təkrarlanma olmasın deyə ona görə belə olur. Məsələn, pyramid 3-cü qrupdur A variantı, remind 3-cü qrupdur A variantı. Let-dən make-dən sonra sadə feil gəlir C variantı. Yəni sadə gedir. Yəni bir dənə də burada and var. Expect-dən sonra to-lu feil gəlməlidir deyə. Və to-da yada saxlayın ki, bu birisindən ucu ING ilə sala bilməlisən. Çünki and həmişə ona nə vermisənsə, buna da ondan eləməlisən. C variantıdır. Allow-dan sonra to-lu feil gəlməlidir. Yəni bu formada da davam edir. Biraz arxa hissələrə qaydaq baxaq görək burada nəsə bizi çətin gələn nəsə olar. Görün neçə dənə testi var bunun. Demək, məsələn. Hə, 224, 224 dənə test verib bu mövzuya aid. Bax, burada nə edəcəksiniz? Qorxmayın. Nöqtələrdən sonra baxıram ki, obyekt əvəzi gəlib, sonra da to-lu feil gəlib. Demək ki, mən bura 3-cü qrup feili qoymalıyım. 3-cü qrup feili let-i make-i çıxıram. Qalır 1, 2, bir də 4. 223-də, məsələn, göstər yenə to-lu feil verib. Let-i make-i çıxıram, çünki onlardan sonra çılpaq feil gəlir axı. Cavabım qalır 1, 4, 5. 222-də sadə feil gəlib. Sadə feil ancaq let-lə, make-lə, bir də ikinci qruplarla işlənir. Sonra baxırsınız, burada to-lu feil gəlib. Burada to-lu feil olanda yenə let-i make-i çıxıram, 1, 4, 5 qalır. Burada yenə to-lu feil gəlib. Let-i make-i çıxıram, 1, 2, 4 qalır. 219-da sadə feil gəlib. Sadə feil gəlibsə, allow to ilə istəyir, want to ilə. Cavab qalır 2 ilə 3 uşaqlar. Sonra 218-də yenə görsünüz, to-lu feil gəlib. To-lu feil gəlibsə, let-i make-i çıxıram, 2, 3, 5 qalır. 217-də sadə feil gəlibsə, let-lə belə make-in özünü götürəcəm. Bir də ikinci qrup olsaydı, ikinci qrupu götürəcəkdim. 216-da da sadədir yenə. Məsələn, bura let qoysaz. Bura to gələ bilməz, axı çıxdı. Bura allow qoysaz, yuxarı nöqtələrdə birinci hissəyə, bura to ilə verməliydiniz. Ona görə cavabınız 1, 4 qalır. 213-də deyir ki, düzgün cümləni seç. Düzgün cümləni seçmək üçün mən bilirəm ki, 213-də 1-də want-dan sonra to-lu feil gəlməlidir deyə bu ola bilməz. Let-dən make-dən sonra to-suz feil gəlməlidir deyə 2 də ola bilməz. Cavabım avtomatik olaraq qalır 3, 4. 212-də let-dən sonra to-lu feil gələ bilməz. Ondan sonra expect-dən sonra da to-lu feil gəlməliydi. 2 ilə 3 qalır yenə cavabım. 211-də let-dən sonra the team rest olar. Amma make-dən sonra to-lu feil gələ bilməz. Told us to clean olmalıydı deyə 1, 3 qalır cavabımız. Yəni hamısı demək olar ki, eyni tip testlərdir. Sadəcə sizdən çox xahiş edirəm ki, diqqət edin. 202 ola bilər ki, biraz çaşaraq. Gəlin yenə də baxaq. Let-dən make-dən sonra mən baxıram ki, uşaqlar sadə feil gəlməlidir. Baxıram ki, ING ilə gəlib, olmaz. Let-dən make-dən sonra to-lu feil gələ bilməz.
Let-dən make-dən sonra belə sadə gələ bilər. O yəni ki, C variantıdır. Let-dən make-dən sonra feili zamana görə dəyişə bilməz. Let-dən make-dən sonra feili S falan içinə artıra bilməz. Yəni buna bizim ixtiyarımız yoxdur. Məsələn, let gördüm, Y variantını götürdüm. Sonra let-dən make-dən sonra çılpaq feil gəlməlidir. Çılpaq feildə bax görürsüz C variantındadır. C-ni götürürəm. Hə, məsələn, 205 biraz fərqlidir. Bax burada want var. Want-dan sonra to-lu feil gəlir, düzdürmü? Baxıram ki, to hansı cavabda var. Bunları çıxdım. Aynən yeni saxladım. Bax görürsüz, ikinci tərəfə baxın. What I see and olanda bu nədədirsə, ondan qabaq ki, o birisi də ondan olur. Keçmiş zamanda deyil ki, mən də keçmişdə yazdım. Ona görə cavabım A variantı qalır. Sonra baxaq görək başqa nədir. Yəni eyni tip testlərdir, izah eləmək istəmirəm uje. Let-dən sonra sadə feil gəlir deyə bir düzdür. 2-də want-dan sonra to-lu feil gəlməlidir, səhvdir. Advice-dən sonra to-lu feil gəlməlidir, səhvdir deyə 1-3 Y variantı doğru cavab götürürük. Burayla bağlı nəsə sualınız olsa, testi işləyəndə, məsələn, 251-ə baxın, advice to ilə işlənir. Cavab olacaq B variantı. Yəni sadədir. Qrup feillərini hamıdan xahiş edirəm əzbərləyin və sonra elə bu videoya baxıb qrup feillərini əzbərləsəz heç testini yazmağa ehtiyacımız belə qalmayacaq. İmtahana da 100% düşə biləcək suallı potensialındadır bu sual.